Sonra gelir teşehhüd. Ettehiyyatü lillahi ve salavatü ve tayyibatü. Esselamu aleyke eyyuhen nebiyyü ve rahmetullahi ve berekatuhu. Esselamu aleyna ve ala ibadillahi salihin. Eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden abduhu ve rasuluhu. Buna dinlenmek teşehhüd. Nedir mənası? Vallahi insan, müsəlmanlar var. Yani indiyənə kimi bu teşehhüdün mənasını bilmir. Boş quru oxuyur. Sadəcə oxuyur. Və sonra deyir ki, namazda xuşu əldə edə bilmirəm. Teşehhüddə dünyanı fikirləşir. Teşehhüd uzun da axı. Yani insan oxuyur, dil tələffüz edir, fikir haradadır? Dünyada. Nəyə görə? Yani əgər mənasını bilsəydi, inşallah kömək olardı sənə tədəbbür etməyə. Yaxşı, mənası nə deməkdir? Ət-təhiyyətü lillah. Yəni hissə hissə edəcəm inşallah. Ət-təhiyyət nə deməkdir? Təhiyyə təazim. Bütün nə əzəmətli, əzəmətlili var, hansı növü olur olsun, o Allahadır. Ət-təhiyyət əzəmətli. Lillah. Əzəmətli Allahadır. Baxın, ət-təhiyyətü lillah. Ət-təhiyyət Allahadır. Ət-təhiyyət oldu nə? Əzəmətli. Ət-təhiyyətü lillah. Yəni, ət-təhiyyətin nə qədər növü varsa, hamısı Allahadır. Ət-təhiyyət. Ət-təhiyyətü lillah. Yəni, təazim. Yəni, əzəmətli Allahadır. Vəssaləvətü. Ət-təhiyyətü lillahi vəssaləvət. Salavat nədir? Namazlar. İstər fərz olsun, istər nafilələr. Ət-təhiyyətü lillah və salavat. Həmçin salavat da Allahadır. Yəni, namazlar da Allaha məxsusdur. İstər nafiləsi olsun, istər fərzi. Hamısı Allaha məxsusdur. Həmçinin dualar. Salavatın içərisində həmçinin dualar Allahadır. Ət-təhiyyətü lillah və salavat. Aydındır. Es-salavat nə oldu? Namazlar. Yəni salat, namaz. Və bu da şey cəmidir. Namazlar, nafilələr, fərzlər və dualar Allahadır. Lillah. Ət-təhiyyətü lillahi vəs-salavat. Vət-tayyibat. Vət-tayyibatu. Ət-tayyibat nə deməkdir? Yaxşılıqlar. Tayyib, yaxşı, gözəl. Gözəlliklər də Allahadır, yaxşılıqlar. Allah Taala hər şeydə tayyibdir, zatında, sifətində, feilində. Aydındır, yəni Allahda Allahın bütün feilləri, bütün sifətləri, yəni hamısı tayyibdir, yaxşı. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ey yuhannəs, ey insanlar, inna Allaha tayyib, Allah tayyibdir. Yəni nə? Gözəldir, yaxşıdır. Lə yəqbəlu illə tayyibə və yaxşılıqdan başqa şeylər qəbul etmir Allah. Fikir verin, özü yaxşıdır və yaxşılıqdan başqa şeyləri qəbul etmir Allah təbarəkə və təalə. Yəni, Allah təala nə deyirsə, nə edirsə və nə ilə vəsflənibsə, hamısı tayyibdir. Və tayyibətü o deməkdir. Ət-təhiyyətü lillah və salavatü və tayyibət. Yəni, o da Allahadır. Aydındır. O həm zatında, həm feilində, həm də sifətlərində tayyibdir Allah. Lakin insanlarda, qardaşlar, insanların əməllərində tayyib də var, xəbis də var. Xəbis oldu nə? Pis, çirkinlik. Yəni insanlar həm yaxşı iş edir, həm pis iş edir əməllərin içərisində. Amma Allahın feillərində pislik yoxdur. Tayyibdir hamısı. Və insanlar əməl etmir, yaxşı pis. Allaha qalxan hansıdır? Yaxşı əməllə qalxır. İleyhi yəs'ədül kəlimu tayyib ayə. Gözəl sözlər, yaxşı sözlər ona qalxır. Yaxşı söz, hamısı yox. Yəni insanların danışdıqları yaxşı sözlə qalxır Allaha. Və ləməlü salihu yərfəu və salih əməllər qalxır Allaha. Aydındır? Tayyibət. Mənası aydın oldu. Ət-tayyibət. Yəni insan vallahi yəni bu kəlmələri bilib mənasını oxusa başqa cür olar. Yəni, özünə hiss edəcək namazda. Sonra gəlir, Əssəlamu aleykə əyyuhən nəbi.
Esselamu aleyke, sana salam olsun ey peygamber. En-Nebi, peygamber. Esselamu aleyke eyyuhannebi. Yani ne demekti? Sen dua edirsen peygambere salamatlıq. Bütün musibetlerden, belalardan, felaketlerden peygamber sallallahu aleyhi ve sellem'e salamatlıq istiyorsan. Dua edirsen. Esselamu aleyke. Yani ben dua edirəm sənə ey Allah'ın elçisi. Bütün ne dua edirsən? Salamatlığı. Esselam, salamatlıq. Bütün pis şeylerden dua edirsən. Bu duadır, kardeşler. Bu duadır. Bəziləri bizə irad tuturlar. Deyirlər ki, bu dəlalət edir ki, Peyğəmbər bizə eşidir. Esselamu aleyke deyəndə sənə salam olsun. Deyir, Peyğəmbər bizə eşidir. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem bu təşəhhüdü sahabələrə Quran oxumaq kimi öyrədirdi deyir. Sahabələr deyir ki, bizə Quran öyrətdiyi kimi təşəhhüdü də öyrədirdi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem təşəhhüdü öyrədəndə onlara bilirdi ki, öləcək. Yəni onlar Peyğəmbər sallallahu aleyhi ve sellem imam olanda sahabələri arxasında bu duanı gizlin edirdilər. Ürəklərində Salamu aleyke eşitmirdi Peyğəmbər sallallahu aleyhi ve sellem. Və ya bu şəhərdə olan da, o bütün şəhərdə olan insanlar, o dua edəndə bu eşitmirdir işte Peyğəmbər sallallahu aleyhi ve sellem. Yəni orada şərt deyil ki, eşitsin səni. O sadəcə duadır, dua etmək. Sən dua edirsən Peyğəmbər sallallahu aleyhi ve selleme. Aydındır? Yəni buradan o çıxmır ki, o səni eşitməlidir. Sən xəbər vermirsən ki, nəsə istəmirsən onu. Yəni dünyada etdiyi kimi söhbət etmirsən onunla. Salam aleyke. Yəni dünya münasibətləri burada deyil, bu duadır. Esselamu aleyke eyyuhan nebi. Sənə salam olsun ey peyğəmbər. Bizim peyğəmbər sallallahu aleyhi ve sellem dua edirsən. Ned'u lehu bisselama min kulli afa fi hayatihi ve ba'da mevtihi. Aydındır? Salamatlıq istəyirsən. Bu duadır kardeşler. Ve rahmetullah. Bak esselamu aleyke eyyuhan nebi ve rahmetullahi ve berekatuhu. Ve rahmetullah. Ve sənə Allah'ın rahmeti olsun. Yani salamatlıq istəyəndən sonra ne istedin? Rəhmət istedin. Yani Peygamber'e rəhmət istedin. Dua elədin. Allah'tan rəhmət istedin ona. Peygamber sallallahu aleyhi ve sellem'e. Aydın oldu. Ve sonra ve bərəkətuhu. Ve onun bərəkəti olsun sənə. Allah'ın. Bərəkət de nedir? El-xeyr, el-kəsir, el-sabit. Çox xeyir. Sabit olan çox xeyir. Xeyirli. Yani sənə xeyir olsun. Xeyri işler istəyirsən Peyğəmbərə. Aydındır? Xeyri şeyler istəyirsən. Yəni alimlər burada deyiblər ki, sənin Peyğəmbərə xeyir istəməyin, dua etməyin. Yəni sən istəyirsən ki, yəni onun yoluna tabi olanlar çoxalsın qoy. Aydındır, dua edirsən. Çoxalsın. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem xeyir istəyirsən, yəni ona tabi olanlar, onun yoluna gedənlər çoxalsın. Çünki Peyğəmbər Peyğəmbər sallallahu aleyhi ve sellemden sonra kim nə xeyir edirsə, o xeyrin savabından Peyğəmbər sallallahu aleyhi ve sellem yazılır. Nə xeyir edirik biz hamımız, nə savab işlər edirik, hamısı yazılır Peyğəmbər sallallahu aleyhi ve selleme. Və sən də yəni Peyğəmbərə dua edirsən. Dua edirsən, Allahım onun xeyrini artır. Bərəkətini artır. Aydın oldu o bərəkətuhu. Və sonra deyirsən ki, Əssəlamu aleynə və alə ibadillahi salihin. Sonra ne deyirsən? Esselamu aleynə. Bizə salam olsun. Artıq, yəni bizə burada, yəni şəxs özün, yəni fərdi özün yox. Yəni tək burada fərdi özvə eləmirsən. Bizə, yəni bütün Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətinə, bütün hamıya. Deyirsən, Esselamu aleynə. Və həmçinin bizə də salamatlıq istəyirsən, dua edirsən. Bütün müsəlman ümmətinə. Aleynə yəni bizə, Peyğəmbər sallallahu aleyhi ve sellemin yolunda olanlara. Yəni Peyğəmbər sallallahu aleyhi ve selleme yəni salamatlıq dua etdiyimiz kimi bizə də edirik. Esselamu aleynə. Aydındır. Və alə ibadillahi salihin və həmçinin Allahın salih qullarına, bəndələrinə istəyirsən o duanı. Dua edirsən. Allahın salih bəndələrinə. Yəni yeryüzündə nə qədər salih bəndə varsa hamısına dua edirsən. İstər diri olsun, istər ölü olsun.
yəni Adəm övladı və ya mələklərdən və ya cinlərdən hamısına Əs-salamu aleyna və ibadillahi salihin. Allahın salih qulları deyiblər ki, alimlər onlardır ki, onların xəlvəti və aşkarı islah olub. Bax, bu salihdir. Yəni, necə bilmək olar ki, salih qul hansıdır? Salih qulun tərifi, yəni xəlvətdə də, gizlində də, aşkarda da eynidir. Yəni, aşkarda cəmaat içində olanda yaxşı olmur. Yəni, cəmaat içində yaxşı olub, xəlvətdə pis olmur. Yəni, aşkarını düzəltdiyi kimi xəlvətini də düzəldim. Yəni, tək olanda qorxur Allahdan. Tək olanda Allahdan qorxur, salihdir. Yəni, öz xəlvətini müalicə edeyim. Yəni, indi biraz fərqlidir. Yəni, insan xəlvətdə olanda günah eləyir. Deyir, görmür də mən heç kim. Günah eləyir. Misal üçün, siqaret çəkən insan cəmaat içərisində çəkmir. Ayıb da axı. Nə deyərlər sənə, müsəlmanlar? Xəlvətdə olanda çəkir. Yəni, xəlvətini düzəltmir bələm. İslah etməyib. Gizlinini. Yəni, bilməyib ki, yəni Allah Taala onun xəlvətini də görür. Yəni, sən belə bir yer tapmaqsan ki, Allah Taala səni orada görməsin. Və Allah Taala daha layiqdir sən onunla həya etməyə. Nəinki insanlardan. Aydın oldu? Allah daha layiqdir ki, ondan həya olunsun. İnsanların həyası yox. Yəni, insanlara utanmaq yox. Onun üçün salih insan gizlini, xəlvətini və aşkarını islah edəndir. Budur. Və həmçin alimlər deyiblər ki, xəlvəti islah etmək ixlasla olur. İxlas, səmimiyyətlə, sadiqliklə. Yəni, sən Allahla sadiq olsan, ixlaslı olsan, xəlvətin düzələcək. Yəni, ixlaslı adam xəlvətin düzəltməlidir. Yəni, baxın, ixlaslı insan, deyirik ki, bu insan ixlaslıydı, sədəqə verdi. Misal üçün. Və ya başqa bir şey. Yəni, sədəqə verdi, kiminsə eşitməyini istəmir. Maraqlı deyil. Kimsə mənim bu etdiyim yaxşılığı bilsin. Maraqlı, yəni buna maraqlı gəlmir. Heç istəmir də. İxlaslı da axı. Deyir, Rəbbimin bilməsi bəs eləyir. Yəni, ixlaslı olmaqdır. Və zahirin düzəlməsi isə, zahir var, insanın aşkarının islah olması Peyğəmbər s.ə.v-in sünnətinə tabi olmaqdadır. Necə bilmək olar ki, bir insanın zahiri salamatdır, salihdir. Baxırsan, Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətini nə qədər tətbiq edib. Aydındır. Zahirdə budur. Xəlvətdə isə ixlasdır. Aydın oldu? İxlasla.com saytı tərəfindən təqdim olundu.